Bakı metropoliteni QSC-nin sabiq rəisi Tağı Əhmədovun nəvəsinin nişanı olub. Sferas xəbər verir ki, məclis dənizkənarı restoranların birində baş tutub. Gecədən fotonu aparıcı Lalə Əlimuxtarova sosial media hesabında paylaşıb. Şəkildə Tağı Əhmədov və xanımı Salatın Əhmədova da yer alıblar. Qeyd edək ki, bir müddət əvvəl Tağı Əhmədovun səhhətinin pis olması xəbəri yayılmışdı. O, açıqlamasında yeriyə bilmədiyini demişdi. Tağı Əhmədovun iki oğlu övladı var.